Varikos xəstəliyi ayaqlarımızda olan venaların normadan çox şəkildə genişlənməsidir. Genişlənmiş damarların ölçüsündən asılı olaraq kiçik kapilyarların və iri damarların genişlənməsinə rast gəlinir. Xəstəliyin əmələ gəlmək səbəbləri arasında ilk növbədə irsi faktor, genetik meylliyi qeyd etmək olar. Əgər hansı bir insanın valideynlərində və yaxın qohumlarında damar genişlənməsi varsa, onların varikos xəstəliyini tutma riski daha da artır içinə əmələ gəlmə səbəbləri arasında artıq çəki, hormonal dəyişiklik, hamiləlik, daimi ayaqla durmaq və ya daimi oturaq iş rejimi. Dik tabanlı ayaqqaburlardan daimi olaraq istifadəni qeyd edə bilərik. Ümumiyyətlə varikos xəstəliyi dünya əhalisi arasında da geniş yayılmışdır. Dünya əhalisi arasında hər 4 qadından biri və hər 5 kişidən biri bu xəstəlikdən əziyyət çəkir.